Salam, gemrlər, mən Azahanger. Deyə, səs gəlir, hardansa. Oh, burada bu nədir səs? Səs üçün, baxın, burdan gəlir. Bu nədir? Səs gəlir, oh, içində səs gəlir. Ay, yox, düşdüm. Ana! Mama, mama, ana! Ana! Ayaxım, tüpürüm belə həyata, yenə mən hara düşdüm? Hər günüm bir bəla ilə keçir, bu nədir? At yanımda, əynimdə bu nədir? Deməyin ki, mən kovboyam, bəstirində, dayanmadan hər gün bir şey başıma gəlir. Bir gündə normal yaşayım. Görəsən, neçənci ildir, dayan ata minim gedim. Deyəsən, kənd tapdım, Aha, səs gəlir. Dayan atı mən ən yaxşı burada saxlayayım, heç yerə gedməz. Burdan mahnı səsi gəlib, içəridə insanlar var. Deyəsən, bağırdı, amma girmək zorundayam, çünki içməyə və yemək içməyim yoxdur. Bu kimdir ola? Oradan gəlib bura. Ola, bu nə yer qurdudur burada? Həmişə meyxanədə, səni də doyub qalmışam. Axtarıb bu sənətdə, oyub-oyub qalmışam. Yadımdan çıxıb mənim, baba uyub qalmışam. Sən bir dənə papruz ol, mən başıva fırlanım. Sən bir dənə papruz ol, mən başıva fırlanım. Həm ay, həm ulduz ol, mən başıva fırlanım. Bir dənə nazənin qız ol, mən başıva fırlanım. Parol deyirlər mənə, göstərirlər bu yol deyirlər mənə. Bu sənətdə karol deyirlər mənə. Eybi yoxdur üçtü sol, mən başıva fırranım. Eybi yoxdur üçtü sol, mən başıva fırranım. Mən başıva fırranım. Həm ay, həm ulduz ol, mən başıva fırranım. Bir dənə nazənin qız ol. Salam, üzr istəyirəm ki, bölürəm. Şey soruşacaqdım da, buran haradır? Yəni, hansı ölkədə və neçənci ildir? Mən çox lazımdır bu informasiya. Bu, deyəsən, cavablamır. Salam, salam. Bugün neçənci ildir? Bu, hansı dövrdür? Yəni, şəhər hansı şəhərdir? Hə? Hə? Hı? Ay millət, ay kişilər. Əbdəl xadan qaşıb ki, məndən il soruşur, dövr soruşur. Neçənci il nəyidir? Ona bax, Allah. Butulkadan su içdiyin. Belə kruqavarot. Sənin ağzındakı sigaretlə bir yerdə. O butulkan sənə. Şiyin başına iş gələr də, insan itər də, azar da, nə gülürsün, nə haqqansız? Nə dedin ala? Bu bizim yerimizə gəlib, bizə xod yedir, çoşub ha, bu deyəsən. Ədəs, fişka, gəl bura görüm. Hə, buyurun. O qəbir düzəldir, nədir, nə? Qəbir düzəltsin. İndi burdan Space Race-nə promo cəhənnəmə bilet alacaq birisi. Yaxsı, yaxsı, indi gəçirəm. Bilgiydim bura gəldi. Əsas o da ki, mən göstərməyim ki, qorxuram. Güya mujikam, kişiyəm. Görsə, mən doğrudan cəhənnəmə göndərəcəklər ilk reisinə. Alı, bunu necə çəpişdi mənim gəlir? Ayda, yenə? Bəstirində. Buna güllə yaxıb, nə donuz gülləsi ilə alnından vurasam, puaa, göbərsin. Mən saxlamaq olar, qış. Coşdum hemən, getdik. Davay, davay, davay. Sən bayaqdan da baxırsan, hələ də like qoymamısan. Məni orada vırıb öldürdülər, sən də like qoymamısan, Tez like qoy. Təşəkkürlər. Niyə vıra bilmirəm? Gülləm yoxda, öləcəm, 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 qaç, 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 qaç. Çəfiş! Apı, ki
kiməsə oxşayırıq? Bildim, bu Siriozlu qaqaşın oğlu-oğlu babası deyir. Bu bilsək ki, mən bu nəvəsinin gələcəkdə başda oyun açmışam. Əlin qolunu bağlayıb səhralıqda atıb getmişəm. Bu məni burada da basdırar. Şükür elə sənə gülləm qutardı. Sənə elə zülüm eləyəcəm, dayan sən. Mən görüm elə atından bir yerdə. Qız səsi. Ay görüm elə. Danışmaq halım yoxdur. Ölürəm. Yardım edin. Anacan. Ha, mən nə qədər zülüm vermək olar? Bunların nəsil deyəsəm, mən görəndə zülüm vermək istəyirlər. Susamışam, ölürəm, başım ağrıdır. Ay, kavboy kişi, mən də kavboyam da sənin kimi. Sən də bir dənə su ver də, adam kişi olardı. Sən kavboy, mən də kavboy. Belə zülüm verərlər insana. Suyundan da ver, yeməyin varsa yeməyi də ver. Vermirəm. Qurbanlarım, su ver də, öləm susuzluğu üçün. Sənin nəvəvi də tanıyıram, gələcəkdən əmmən. Qurbanım. Çəviş, birincisi mənim nəvəm sənin kimi ilə tanış olsaydı, mən birinci öz nəvəmi güllələyərdim. Mən səni görəndə içimdəki əsəblər ləzgin qoynir. Qaldı ki, nəvəm sənə eləyər. Yardım edin. Qaravan gəlib, qaravan. Gedim qarşılayım, bəlkə pul zat tapdım. Evdə də adam ölüb burada. Şimdi, oyda adamla qız. Əməkliş. Üstündə bunlar nədir? Götürüm, üstündə. Şu elin olur. Sən kimsin? Şu elin olur. Nasıl? Nasıl? Yer. Şənə 10 milyon. Qızılın yerini deyəcəm. Nə deyirsən? Mənə su ver. Nə qədər sən su yatırım, amma ilk qızılın yerində. Şəkkidə qəbir sanlıq var. Hə, davay. Adı gözü yeyimdir. Qəbir. Qəbrin adı nədir? Qəbrin adındır, su yatırım. Gətirirəm, qəbrin adındır. Aha. Ölmə. Dayan, su gətirirəm, ölmə, gətirirəm, gözdə. Ay, dedən, vay, gör harda qoymuşam, mən atı. Bayılma, gəlirəm, su gətirirəm. Bayılma, həyatda qal, davay, maşını. Gətirdim su. Çəpik! Nə dedi bu, tez? Mənə qızılın yerindir. Dədi, adındır, qəbrisanlığın adındır. Sən mənim kişisən, kovboyumsan, görəcəyimsən, qardaşımsan sən. Çəpiş, bayılma, gələ su. Ayda, çəpiş, yaxşı da. Davay. Gəbrin adı. Deyil. Su verir, al, su götür. Çəpiş. Sizlərdən mənə abunə və yaxşı kommentlər gələndə mən çox sevindirəm və daha tez sizin üçün yaxşı videolar çəkirəm. Xəncər qızılın yerini deyəcək. Qaçırmamaq üçün kanala abunə ol. İkinci bölümü yaxınlıqda çıxacaq. Həmişə meyxanədə səni də doyub qalmışam. Axtarıb bu sənətdə oyub qalmışam. Yadımdan çıxıb mənim baba uyur qalmışam. Sən bir dənə papruz ol, mən boşuva fırlanım. Sən bir dənə papruz ol, mən boşuva fırlanım. Həm ay, həm ulduz ol, mən boşuva fırlanım. Bir dənə nazənin qız ol, mən boşuva fırlanım. Hərdən bir dən parol deyirlər mənə. Göstərirlər bu yol deyirlər mənə. Bu sənətdə karol deyirlər mənə. Eybi yoxdur üçtü sol, mən başıva fırranım. Eybi yoxdur üçtü sol, mən başıva fırranım. Mən başıva fırranım. Həm ay, həm ulduz ol, mən başıva fırranım. Bir dənə nazənin qız ol, mən başıva fırranım. Bir dənə
mənə yanır qar qızıl Mən başıma fırranım Həm ay, həm ulduzul Mən başıma fırranım